ذکر نورانی عاشقها، تسبیحات حضرت زهرا، الله اکبر این همه جلال، الله اکبر این همه. بسم الله الرحمن الرحیم. Allahın salamı və səlavatı olsun Peyğəmbər və onun əhl-i beytinə. Hədislərdə varımızdır, mömin çalışıb zirəng olsun, mömin çalışıb ayıq olsun və fürsətlərdən istifadə eləsin, fürsətləri dəyərləndirsin. O fürsətlərdən biri də Fatimə-i Zəhranın təsbihi və Fatimə-i Zəhranın zikridir. Həzrət İmam Sadiq əleyhissalam buyurur, gündəlik namazlardan sonra Fatimə-i Zəhranın zikrini demək mənim yanımda 1000 rükət müstəhəb namazdan üstün və sevimlidir. O cümlədən Həzrət İmam Muhammed Baqir əleyhissalam buyurur, Allah yanında Fatimə-i Zəhranın zikrindən yaxşı bir şey olsaydı, Allah Təbarək və Teala öz Peyğəmbərinə və Peyğəmbərin qızına həmin zikri verəcəkdi. Bir gün Həzrət Fatimə-i Zəhra Peyğəmbərin yanına gedir, Ya Rəsulallah, mən bir xadim istəyirəm, bir xidmətçi istəyirəm, işlərimi çatdıra bilmirəm. Allah Peyğəmbəri isə Fatimə-i Zəhraya buyurur, mən xadimdən və xidmətçidən sənə gözəl bir şey vermək istəyirəm. Allah Təbarək və Teala sənə 100 zikri hədiyyə qərar verir. 34 dəfə Allahu Əkbər, 33 dəfə Əlhəmdülilləh, 33 dəfə Sübhanallah. Hər kim vacib namazlardan sonra bu zikri deyərsə, 1000 rükət müstəhəb namazın savabını əldə etmiş olacaq. Bu günlərdə istifadə etdiyimiz təsbih var. Yəni, zikirlərin sayın, ədədin əldən verməyək, itirməyək, təsbihdən istifadə edirik. Yaxşı olar, bu təsbihin də tarixçəsinə biz işarə edək. Bunun özü də, yaradısız da Həzrəti Fatimə-i Zəhra olmuşdur. Bu zikir Həzrəti Fatimə-i Zəhraya verildi. Fatimə-i Zəhra yun ipdən ipləri düyünləyərək bu zikirləri zikr edirdi ki, zikrin sayın itirməsin. Bir müddət keçəndən sonra Həmzə-i Seyyid-ül-Şühəda ki, dünyasını dəyişir. Həzrəti Fatimə-i Zəhra Həmzə-i Seyyid-ül-Şühədanın qəbrinin torpağından götürüb təsbih halına ipdən keçirib bu zikirləri deyirdi və ondan sonra ürf arasında, cəmiyyət arasında təsbihdən istifadə olunmağa başladı. Vəssəlamu aleykum və rəhmətullah.